Akademik Milli Dram Teatrında Ant Tamaşasının premyerası olub. Heydər Əliyev Fondunun vice-prezidenti Leyla Əliyeva, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və ƏSA Teatrının yeni birgə layihəsi olan tamaşanın premyerasında iştirak edib. Premyeradan əvvəl teatrın foyesində görmə imkanları məhdud şəxslərin şeirlərindən ibarət Zülməti Dərən İşıq kitabının təqdimatı olub. Bildirilib ki, kitabda görmə imkanları məhdud 18 şairin 100-ə yaxın şeiri dərc edilib. Kitabın hazırlanması və nəşri görmə imkanları məhdud insanların yaradıcılığının dəstəklənməsi və cəmiyyətdə tanınması, onların gələcək uğurlara stimullaşdırılması məqsədi daşıyır. Görmə imkanları məhdud şəxslərin cəmiyyət inteqrasiyasına dəstək məqsədi daşıyan Danışan kitab və Danışan rəng layihələri nümayiş olundu. Heydər Əliyev Fondunun vice-prezidenti Leyla Əliyevaya görmə imkanları məhdud şəxslərin ifasında mahnılardan ibarət disk təqdim edildi. Leyla Əliyevanın görmə imkanları məhdud insanlara həsr etdiyi şeir əsasında bəstəkar Nuranə Cəbbarlının bəstələdiyi Qəlbimin gözü ilə mahnısı görmə imkanları məhdud istedadlı xanəndə Nərmin Əliyevanın ifasında təqdim olundu. Sonra ƏSA Teatrı tərəfindən Molyerin xəsis əsərinin motivləri əsasında hazırlanan Ant Tamaşasının premyerası oldu. Quruluşçu rejissoru Nihat Qulamzadə, musiqi tərtibatçısı Nicat Qulam, səhnə və geyim tərtibatçısı Victoria Lirman olan Ant Tamaşasında iştirak edən 14 aktyordan 9 nəfəri əlilliyi olan şəxslərdir. Tamaşada xəsis əsərinə tamamilə yeni rakursdan baxılır. Xəsis komediyasındakı baş qəhrəman Qarpaqonun ikra hissi yaradan şəxsi keyfiyyətləri və xəsisliyi deyil, daha çox insanların münasibətlərində öz mənfəətini, şəxsi ambisiyalarını üstün tutması halları ön plana çəkilir və tənqid olunur. Xəyalə Məmmədova, Elnur Məmmədov, Xəbərlər.